Yarın bu yazını oxuyaraq oxuyaq və mən bunu orada verilən suala cavab verərək. Niyə biz də özürük? Niyə biz etiraz eləmirik? Küll alında cəmiyyət, toplum. Bu sual çox ciddi verildi və ve hamıya e, tamaşaçılara mən də bir tamaşaçı olaraq e, efirdə o gün tamaşaçı olaraq hesab elədim ki, bunun cavabı verilməlidir. Niyə surub? Baxın, bu yazının tarixi, mən sizə deyəcəm. Biz niyə surub? Sualının cavabı 12 18 oktyabr 2008-ci il tarixli orta qəzetində yazılım yazılı verilmiş. Yəni mən buların, yəni bu gün ortaya çıxan sualın cavabını 2008-ci ildə vermişəm. Yəni 2008-ci ildə də bu suallar aktual idi. Amma o zaman bu sualı verən yox idi. İndi gəlib məsələ verə çıxıb və indi o bir daha deyirəm, mən elə şeylər var ki, onu təqdir eləmək olmaz. Sualın verilişi özü çox təqdirəlayiq oldu və hamı düşünməlidir. O qonaç sərtəni andalandı, yandıra bilməyəndə düşünməlidir ki, bu vətəni kimisə müdafiə etməlidir. Zakir Həsənovun bir açıqlaması var idi. Ölkəni hamı müdafiə etməlidir. Varlılar da, kəsbarlar da, çünki ölkə hamımızın ölkəsidir. Amma müharibə dövründə istər hələ gözlənilmədən aprel döyüşü oldu məsələn üçün, sanki belə dəhiddə bir bu bir hazırlıqsız, yəni bir gecədə başlayan müharibədir. Sonra 72-ci jənahımızda bir, bir müharibə oldu bir 4 günlük, düzdürmü? Və ondan sonra da 44 günlük, əslində rəsmi elan olunmuş və qismən səfərbərliklə müharibə elan olundu. Və baxın, tək bir nəfər, tək bir nəfər az çox imkanını aydan uşağı orada şəhid olubsa, gəlin burada baş yarını bitirək. Nə deməkdir? Demək ki, sual çox doğru verilir. Və nazirin çıxışında sadəcə o belə dedik ki, e, belə bu baş yormaq üçün, nə bilim, başların altında yastıq qoymaq üçün. Ona görə də o sualın cavabı bu yazıda var. Mən istəyirəm bu yazımı oxuyum və bundan da bugünkü görüşümüzü bitirək. Və həmin o sualın cavabı biz niyə sığırıq? Dövlət sədə, qanun sədə artıq yetər olsun. Bu millətin yaşanmazdı, günahdı, ölməsi də Aman Allah. Buralarda hər şey qaranlıq gecələrin qara rəyalarında olduğu qədər dəhşətli və qorxurdu. Burası görməli gözlərim kör, eşitməli qulaqlarım kar, danışmalı dillərin lal olduğu, duymalı rənglərin daşa döndüyü bir məmləkətdir. Padşahı Əhli Qev. Hazarı Əhli Qev. Naziri Cəmmad, Naziri Puldil, Naziri Bandıq, Tələduz Generalı Fərarı Cinayət, Milli Qəhrəmanı Çillər Qatil, ordusu məğlub Həkim, ədalətsiz prokuroru, vicdansız polisi, rüşvətxor məmuru, yaltaq deputatı, dilsiz ağızsız müxalifəti, ölüb, televiziyaları dinçəliş, mətbuatı satqın, alimi elbilsiz, zialısız, yasız, həkimi şəfqətsiz, din xadimi, dinsiz, şairi qorxaq, müəllim, ələ baxan, şəhidi, bir hörmət, əscary veteranı, dilənçi, torpaqları ilhaq edilmiş, xalqın ruhu, millətin mənaviyyatı zorlanmış, haqq deyən dilləri kəsilən azad vicdanları süstürülan həqiqətləri yazan qələmləri zindanlarda can verən bir məmləkətdə yaşamaq təlayinə yazılanların đişi zər olsun görək. Bu məmləkətin adı Azərbaycandır. Təhki adından savayı hər yeri və hər şey elindən alaraq talanan viran qoyulan, ərazisi parçalanan, səhraləri dağıdılan, bari-variatı yağmalanan, dışı-dışı, -dış, içi üç düşmənə təslim edilən zavallı Azərbaycan, yazığı və micarə vətən. Səni sevmək çox zor məsələdir, sevməmək isə ondan da zor. Qarşımızda tarixin əbədi nə etməli sualı, arxamıza isə hər gün bir az da öləm, hər saat öldürülən pisam varsan, vətənyənim. Başları sənin sonsuz xəzinələrini bölüşdürmək uğrunda bir-birini dilməyə qarışanların nə vecinə ki, bu yolun sonu səninlə birlikdə onların özlərini də uçurma aparır. Amma onların bu yoldan dönməyəcəkləri artıq hər kəsə bəllidir. O məmləçə kimi dindirsən, hamı hər şeyi bilir. Hamı hər şeydən xəbərdardır, hamı hər şeydən bezib. Bununla belə hamı hər şeyə dözür. Çünki dözmək zorundadır. Çünki dözməyə zorlayan amillər var. Birinin oğlu əsgərdir, birinin oğlu tələbədir, birinin qardaşı polisdir, birinin nəri müəllimdir, birinin qızı meçestir ağır, birinin evinin sənədi yoxdur, birinin çəkmaçı çəkməçici qutqası var. Biri çörək purunlu düzlə haqlıya abert işlədir və sair və ilə. Beləcə yüzlər, minlər, ümmlər, vizmlər, milyonlar və bir də onlara gödürçülük edən büroqratlar, aliqatlar, aliqatlara, krişalığa kriş gedən qudurğan məmurlar, haramçı oğrudlar özündə cəsarət tapıb, mən də insanam, mənim də haqqım, hüququm var deyərsən, əskərinin meydi gələr, tələbəni üstən qovurlar, polisin ilistirilər, müəllimin bir hörmət edirlər, məscidran başını onun gətirərlər, evin bulduzərlərə yımurlar tutqanlar andırlar abiyetin yazı yazılanda almalı marketlər modudur. İndi Brawl moddur məsəl üçün. Almalı marketlərlə əvəz olunur. Bu gün məsəl üçün Brawl oynan əvəz olunur. Yandırarlar. Yerində Brawl otuqənlər məsəl üçün. Görürsüz də heç nə qədər. O zaman beləyi dəyişmə, dəyişmir. Əvəz olunur və sair və ilahi. Yuxarlara şikayət yazarsan, şikayətini göndərirlər düppə düz şikayət etdiyin məmurun üstünə. O da etdiyindən biraz da artıq edib günlük gövəçiyə bücür. Aziz tamaşaçılar. Ay əziz Azərbaycan xalqı, ay millət, ay mənim əsil vəziz ə, əziz vətənim müsəlman qardaş. Yadınızdadır mı prezident nə dedi? Mən bunu 2008-də yazmışam. A! Prezident dedi ki, mənə gələn məktubları göndəriblər. Biz o şəhid olan məmurların üstünə orada da cəmalatı daha çox rəziblər. Mən bunu 2008-də demişəm. İndi 2021-də artıq. Baxın. O da etdiyindən biraz daha artıq edib gününü görəsə yəpdirər. Gör. Məcəmlə istəsən, burda başını pambıqla gətiriblar anadan dolduğuna peşman edərlər. Bu zaman tək elacın ya prezidentə ya da birinciliyə məktub yazmaq olacaq. İndiki şərtlərdə isə onlara yazılan məktub onlar üçün rus demişkən, daram pıçqır. Bax budur çağdaş Azərbaycanın və Azərbaycanlıların yaşan fəlsəfəsi. Adədən adi, sadədən sadə haqqlarına qovuşmanın bədəli dibinə zəhər dadan acıbər qoyulmuş şirin xəyalprov yemək. Ay narı illəri xəşləmək, olan bu məmləkəti nə sevmək, nə də buralarda adam balası kimi ömür çülüb qoşbağd olmaq üçündü. Nə qədər acı olsa da, buralara sevdisiz yaşamanın da bir mənası yoxdur. O zaman yenə də qarşımızda əbədi və əzəli nə etməli sualına cavab tapmaq, qarşımızda əzəli və əbədi nə etməli sualına cavab tapmaq məsələsi dayanır. Hələlik gəlimizdən gələn bir şey yoxdur. Təhcə adından savaya, hər yeri və hər şey elindən almarıb talanan verən qoyulan ərəz parçalanan səradlər dağıdılan varı variyeti yağmalarla dış dış iç iç düşmənlərə təslim edilən zavallı Azərbaycan Əqiqbəmir və çarə vətən Sənə hər cür neymətlərinə sahib çıxıb, haqqlı olanlara adına və andına xilaf çıxanlara deyəcək bir söz yoxdur. Bu tanrıların əlində, indi tanrı özü də acizdirsə bizlərə düşən taleyimiz də barışmaqdır. Bir də bu qədər haqqı yeyilən körpələrdən nahaqdan didilən, öldürülərək qana batırılan qəzamatlarda cinayətə səbəb ola çürüdürən, evinin içində dustaq edilən, milyonlarla dərdli insan oğullarına, eri varkən ərsiz qoyulan gəlinlərinə, atası sağdən yetim qoyulan körpələrinə, gözyaşları qurumayan analarına, ilhaq olan torpaqlarına, bütövlüydə keçmişinə, gələcəyininə bir belə biganə olan və yalanlıqla namussuzluğu həyatının mənasına çevrilən bir toplumu, çevirən bir toplumu Halına ayrına yazılmalıydı ki. Demək biz elə buna layiqik. Və ya ruslar demiş. Zašto боролись, на той на боролись. Kim bilir? Bir də nə vaxt analar tərif fikirlər doğacaq ki, onlar da dövlətdə də qanunçuda artıq yetər olsun hər aya küfrəyen millətin meydan şərqirlərinə çevriləcək misralar doğub böyük mübarizələrə zəmin yaratsınlar. Yerindən duranı 7-dən 77-yə kişilər vaxtlı müğənnisi Yeni Ulduz vəy azər dilər olmaq istəyən bir məmləkətdə daha profitdir İsmail çıxlı xəririzə doğacaq olanlar qaldım görəsən. Deyəsəm çətin sual oldu eləmi? Onsuz da daha asan nəyimiz qalıb ki? İndi buralarda yaşamaq çətin, ölmək ondan da çətin. Dərləri bu qədər başından aşan bir millətin yaşaması da günahdır, ölməsi də. Bəzi xeyal partiləri isə məsləhət bilirlər ki, bitəri dəzmək lazımdır. Onsuz da Azərbaycan gələcəkdə Avropa Birliyin üzvü olası və bizim də Küçən bizdə bayram gələsidir. Məalesə, mənim əziz və əsib misoyman qardaşlarım, bu xüyyalarla yaşayıb özünüzü boş ümidlər ilə nə yorun, nə də aldadın. Çünki bu açıqiyyət bizim Avropa birliyi, yəni ab o həyat yollarımızı bir dəfəlik qapadıb və yaxın 50 il də bizə o həyatı bəxş etməzlər. Ən azı ona görə ki, Azərbaycan Avropa birliyinin olan günün səhəri bu məmləketdə bir aristokrat, bir də degenerat ömrü yaşayanlardan salay, kimsə qalası deyil. Və sələnəsə Bizə bu imkanı yaradarlar mı? Tutalım ki, iki şərtlədə prezidentlə belə mən özüm olum. Razı olaram mı ki? Razı olaram amma. Yox, təbii ki. Demək, belə çıxır ki, mən sizin hamınızı Avropaya yələcəm. Seçikdə gəlib məni, "Murojan oğlum, sən nəyə başqanasan?" deyib belə salacaq. Bircə onu görənməsiniz. Sabir babanızın vəsiyyətini nə tez unutdunuz ki, insanlıq sizin yeminiz deyil. Cəlil baba da Qanabas kəndinin əbədi bəyliğini Xudayər bəyə təhsilib dünyasını dəyişmədimi? Ey də babamızın isə iki şərtlərdə yaşamaq həvəsi olan nəvələrinə mənim dözümlü xalqım titulunu bəxş edəndən sonra haqqın dərəcəsinə yol aldığımı xatırlamırsınız. İndi demək istəyirsiniz ki, dünyanın gəlmiş-getmiş də ailələrindən ən dahiisi olan bir şəxsiyyət nə dediyini bilmirdi. Mən isə onun hər kəlməsinə oynamaqdan yanayam. Oyunumu sındırmasınlar ona görə. Taşıdı. Işte döz mənim dözümlü xalqım, döz. Güya dözməyib nə qayrasın ki. Yer gəlmişəm Hələ çünutmamışam. Bir şey də xatırladım. Bu yaxınlarda çağdaş dahiilərimizdən biri Milli Məclisdə çox dəqiq yana şəkildə söyləmişdi ki, yaxın 50 ildə Azərbaycan prezidentinin soyadı Əliyev olaraq qalacaq. Deməli, dözüm limiti bundan sonra 50 il olanlar nəyəsə ümid edə bilərlər. Bəzi siyasətçilər isə deyirlər ki, mən alternativəm. Bəlkə onların 50 illik limit çapası var, burasını özləri bilərlər. Ancaq Bu adamlar 90 yaşlıdakı prezidentin prezidentlikdən nə çıxarmaq istəyindədir? Bax, orasını heç çıxaranamadım. Nətor qəzeti dediyim kimi 12-18 oktyabr 2008-ci il. O gün efirdən verilən sualın cavabı budur. Mən 2008-ci ildə alama Harajov kişi, kişiler bu ölkə bu yol aparır və bizim axırımızı bu günçükünə yatıracaqlar. Mənə ağız buzanlar, rəhlləri tüpləşdirisən deyənlər, bu gün ortalıqda bax belə yaxasını açıb belə ya Mariax nam məndən içib sinəmə tüpürüm deyənlər var, ha belə. Özünün qarıstqunuz adı çıxarıb efirdə lezvalıyı özün divara çırpanlar filan var, ha. Bunlar hamısı biraz da mənə adla baxanda belə, "Qarbu nədə oradan dəli də nədir bu?" deyə yazırdım. Belə şeyim olar. Gördünüzmü? O sualın cavabı bu. Mən 2008-də gördüklərimi bu gün hamı olduğu kimi yaşayır. Hamı bunu qanır. Amma yenə də susmaq var. Niyə susmaq var? Həmin o dediyim məsələdir. O yanı bir də oxuyum, hamı bilsin. Niyə susuruq biz? Ona görə susuruq görə. Ham arşəyə dözür. Çünki dözmək məcburdur. Çünki dözməyə zorlayan amillər var. Birinin oğlu əskərdir, birinin növləri tələbədir, birinin qardaşı polisdir, birinin əri müəllimdir, birinin qızı məscessdir adam, birinin evinin sənədi yoxdur, birinin çay məscud qızı var, biri çörək pulu gözlə axlayan obyekt işlədir və sair və ilahi. Beləcə yüzlər, minlər, on minlər, yüz minlər, milyonlar, bir də onlara güdüsülədən bir hocalıqlar, aliqahlar, kırışalıqdan qudurğan məmurlar, e, harın cinayətlər özündə cəsarət tapıb mən də insanın mənim də haqqım, hüququm var deyərsən Əskər mədə gələr tələbəni ünstan qovurlar, polisin eləşdirirlər, müəllimin bi hörmət edirlər, məsələran başınağın gətirərlər. Evin pəncəllərinə yem olar, putqanı yandırırlar. Obyektin al-malı marketlə, yəbravo e, marketlə əvəz, onlar vəsail və, və illə xır. Bax budur, çağdaş Azərbaycanın Azərbaycanlıların yaşa fəlsəfəsi. Addən, adisadan sadə haqqlarına qovuşmanın bədəli dibinə zəhər və danacıvər qoyulmuş şirib qayabov yemək ailə dilləri xəşləmək, olan bu məmləkəti nə sevmək, nə də buralardan balacı məmür sürüb koş vaxt olmaq mümkün deyil. Bir daha deyim mi? Bizi e, sınağa vadar edənlər nədir? Tələbə tələbəyimizdir, əskərimizdir, neçestramızdır, qovuşumuzdur və elə bir sistem qurulub ki, baxın. Hərə bir yandan ora bağlıdır. Ağzından bir söz çıxardarsan, o odadan həmin o zəif yerdən səni buralar sən məzmurlarla susmağa. Və beləcə bütün bir məmləkəti susdurub, susdura-susdura borallara çatdırırlar. İndi beşon nəfər danışan mürəssəf falan varsa, buna da şükür demək olar da, amma bu danışıqların özündə də baxın, danışan adamların da hamısı eyni yolda deyil. Yəni e, yol burada yol bir tək bir yol var. Ölçüə hakim qılınmış. Əslində 30 il deyirik, 50 ilin üzərində ölcüyə açıq qolunmuş zəihiyyətdən qurtula bilmədiksə bunun qurtuluşu yoxdur. Heçm özün aldatmasın. Sabah nə bilim Xanlar Vəliyev belə gedər, nə bilim Hüseyn Məhəmmədov belə gedər. Yəni beləm orda indi o Kərar Vəliyevdir, Kərim Vəliyevdir, nə bilim o. Yəni çindir. O? o vəzifəsində qalar, qalmazmı? O birisi nə bilim Zakir Əsenov, yəni sabah <laughs> Zakir Qaralov kimi e, vəzifədən çıxıb gedib o qazandığını yeyərmi? Bu gün nary məna bir video göndəriblər. Akord şirkətinin necə? Acq akord şirkətini kim yaradıb, necə yaradıb və bunlar nə ilə məşğul olurlar? Həmin adam yaradan adam mövzusu danışır. Dəhşətdir, bilisim də dəhşətdir. Bir şey də mən deyim. Və günlərin bir günü baxaman, Zaqin Karalov çağırır adamı deyir, mən səndən ortağ olacağam. Özləri 49%, 51% də mənim. 49%-nin 51% mənim. Adam məcbur razılaşmaq zorunda qalır. Sürət gəlib ondan soruşur, bax ki, bilməm, orada 100 milyon nə qədər çatmazlıq var kassada. O da deyir, məni de, bunu mən filan gəcsə vermişəm, haziqrafə yaz. Kimlə bildinmi? İndi Zakir Qaraqov, e, bu həmin Zakir Qaraqovdur ki, hələ təzə-təzə, hələ Gəncə prokuroru onda. Şamsini? Şamsi xanlardakı e, o vaxt xanlar rayonunda nigoy gör iş adamı var idi ona dedi ki sən şirkəti məndən yarı böləcəksən razılaşmadı vermədi başpraktor olan kimi göndərdi ömürlü yapsa bu gün də adam məmur həbsdədir necədir sizin belə bir şərtdə belə bir şəraitdə <laughs> danışaqmı susaqmı həm də çıxış yolu demirsiniz Necə də məmmədi, necə də dəfə, daf dafələrin deyim ki, bax tək-tək <coughs> övladlarımızın əsərləri də gələcək, nə qədər təkik. Tək-tək vətənsizrımızın başına onun gələcək. Tək-tək evimizi uçuracaqlar. Tək-tək nə bilim obyektimizi yandıracaqlar. Amma milyonlar insan səhnə yüksəlləri insan səhnə çevirib meydanlara axşamda o zaman problem gündən ən azı ümid olacaq ki, biz bu problemi çözə bilərik. Bu da sizə çıxış yol. Bundan da o tərəfi yoxdur. Sənin baş prokurorun iki deyib bu boyda şirkətə zorla ya mənə ya da belə deyəcəksə, bu prokuror çünki ölkədə qanun vericiliyə, ali qanun vericiliyə nəzarət edə bilmər. He? Və Ve onu verməyəndə ömürlük həbsə göndərir. O, beləsin də deyir, gördün onun tələbini, səni də göndərərəm. Bu da çilmitcə verir və Ve Canet Bey dün ortaya çıxır ki, dadada 100 milyon pul çatışmı. Aqor şirkətinin o, balansında 100 milyon yoxdur. Bu adam da deyir ki, öz danışıb, "Ey, mən bayaq orada baxdım, adam havalanmağı gəlir." Deyir, bu pul gedib beləncəsə. Adını da deyir, ha. İndi siz deyim, mən müraciət qrafiyaya yazım, yazım verib. Belə bir şahəddə də doğrudan dad. İnsanlar susmaq məcbur ididilər. Sussa bilməmək üçün hamının Geç tez bu zankilər hamının qapısını döyəcək. Geç tez həm də bundan mən demişəm bu ölkədə nazirlərin də bu ölkədə hətta prezidentin də sabaha təminatı və zəmanəti yoxdur. Amma olmalıdır. Nazir bu ölkədə mən nazirəm. Mən bu cavabdeh olduğum sahənin məsuliyyətini daşıyıram. Və bu cavabdeh olduğum sahədə çalışan insanlar hamısı mənim var tabeliyimdədir və mən bunların hamısına bir-bir Şəbürqəsdən tutmuş tam məvənlərə qədər hamısının məsuliyyət daşıyıram. Anlayıcı olmayacaqsa, sən burada heç nə ola bilməzsən. Ki nazir e, bu gün istənilən bir nazir özünə bir məvən, nə bilim şöbə müdürü belə təyin edə bilər. O zaman o nazir də nə istəməyə olur ki və necə istəyəcəksən. Və sair və sair məsələlər çox təsində. E, sadəcə nə bilim hesab elədim ki, o günkü suala cavab olaraq mən 2008'den dediğimi bugün kaçır ölemeliyim. Geladım. Ve bir de bu e, bu şartlara uymayanların baş prokurorun sevindir. Başına ne gelmeli onu gel, gelmeli, gelin gel, ve gelmeli de dedim. Bu şeyler olmasın diye bir daha deyelim. Sakitçe, kilmitçe ayak tutan ne kadar ayağı yetkin adam var. Küçelere, oradan da meydanlara akmalı ki bu sersem gidiş dursun.